Sen çıparağım gözümü ışık azaltdıq yaxşında doğan göy quşadır. Üstündəki ay ulduz gəlir mənim xoşuma, ay üzüyə bənzər ulduzum qarşına. Afərin sənə Ömər, afərin. Uğur buyur oğlum. Bayram, gözümün ışığıdır, azaltdıq yaxşında doğan göy quşadır. Üstündəki ay ulduz gəlir mənim xoşuma, ay üzüyə bənzər ulduzum qarşına. Səni bayraq uzatdıq əsəyini dəyətdir. Gülçin. Aferin sənə. Buyur Ziba qızım. İndi məni gözəl vətən bir söz gələyində adasının eşqi iləsən. Gələcəksən hər qızım. Azərbaycan olacaq. Aferin sənə. Buyur Xədicə sən də şeyin. Bir ziyan mən, bir ziyan mən, nənə babamı sevəcəm. Mən də gedirəm, dərsi bu ilkən öyrənəcəyəm, əlbəlimə. Məlim söz vətən öyrədir, söyləyəm ki, Azərbaycandır. Aferin sənə. Biz də qurtaraq hələ bir dəklər məktəbimizi, bizə dedilər 11-dilər. Biraz tərəsə dedin, biraz intonasiyayla demək lazımdır. Buyur görüm, Tunar, buyur görüm oğlum. Ay pipi qan xor, gözlər mərcan xor, sən nə tərsən durursan, kimsə ayağı yerə vurursan, qırıb banlayırsan, qoymursan, adamı yatmağa qoymursan, ay mənim. Ay canım məstə xəstəm. Ay canım məstə xəstəm. Aferin sənə, yaxşı. Buyur görüm balam, sənin adın nədir görüm? Adını deyək. Rəhim. Buyur Rəhim, sən hansı şeiri bilirsən? Məryəm, əyləş. Ey hörmətli müəllim, hər könüldə yerin var. Hər kətdə, hər şəhərdə sənin meyvələrin var. Ətdiyin ağacları, gülü, çiçəyi salma. Dünyada sənin gülü. Varlı baban tapılmaz. Aferin sənə. Əyləşin uşaqlar, çox sağ olun. Oxu, qızım, buyur görüm, şeir bilirsən mi? Əziz anam canına, mənim məhbalına, arzum budur hər səhər, səndən əvvəl oyana, gecələr ayağına, ömrümə dayağına, istəyirəm ki, tez mənim qulluğunda dayanır. Aferin sənə, çox sağ ol, qızım. Bir dənə buyurun. Aferin sənə. Kenan, buyur görüm, bilirsən mi şeir? Bəli. De görüm, oğlum. Qayalarda bir tən çəklikdə bir qar ulduzlar əşəkdir, Azərbaycan yurdum var. Qartalların od qanadlı, oğulların şümşək, ana vətən kainətdir, Azərbaycan yurdum var. Dostdan uzaq zirbə var mı? Sözdən şirin meyvə var mı? Bundan gözəl türpə var mı? Azərbaycan yurdum var. Aferin sənə Kənan, aferin. İndi belə, belə çəkilin, belə. İndi sən gəl bura. Buyur görüm Rəvan. Sən də görüm şeirini. Bilirsən mi? Baba, baba, səndən gəldi yenə gözəl qış. Otun əzə sütləməzər, gözəl nağıllar danışır. Aferin sənə, çox sağ ol. Zeyd, buyur görüm oğlum, sən bilirsən mi? El bilir ki, sən mənimsən, yurdum yuvan məskərimsən, anam doğum vətənimsən. Hal üçün uzanan Azərbaycan, Azərbaycan. Mən düşək sən, sən bilən odur ki, bağlayam sana. Hansı sən, sən, hansı yana? Heç sən dayansan, sən elim günüm olam sənsən. Aferin, alqışlayan uşaqlar. Aferin, aferin. Çox sağ ol, əyləşin.